Kızlar, həftə sonunu atamgillə birlikdə keçirdirik. 6-cı orada qaldığımıza görə təbii ki, bazar gündə səhər yuxudan oradan ayrılırıq. Mama bizim üçün qəşəng glazok bişirir. Papam demək olar ki, gündəlik o yeməyi yeyir və üzərinə xüsusi paprikasın, nə bilim, bir-iki şeyini əlavə eləyir. Rəngli paprika, sumaq, belə şeylər əlavə eləyir üstünə. Bişəndən sonra o da ayrı dadlı olur. Çörək qurumuşda ki, mütləq səhərlər olmalıdır. Papam qara çörək yeyir və qurudulmuş çörək daha çox yeyir. Öz səhətinə görə biz də öyrəşmişik artıq onu da elə yeyirik. Çox dadlı olur. Burada da yeyib qurtarmışıq. Sonra papamgil gedir Siyəzənə. Siyəzəndə balıq evi deyilən bir yer var. Mən də heç bilmirdim. Bu videolardan sonra tanıdım. Sağda çatmamış yolun qırağındadır. Qəşəng oradan farel balığı alır. Balığı alandan sonra həmin adam özü balığı təmizləyir. Daha sonra doğrayır, hazır verir. Bu gördüyünüz balıq hazır təmizlənmiş və belə doğranmış halda səhv eləmirəmsə 31 manata başa gəlib. Sonra nənəmgil gəlir bizə bibimlə. Demişdim olar ki, səhər-səhər gələrsiz, əmim gətirir. Biz də bugün abedə həm balıq bişirdik, həm də şahplov istədim. Şahplov bişiririk. Dünən bükdüyümüz dolmanın yarısı qalmışdı, onu da bükürük. Daha sonra mama da əlavə toyuq da bişirir. Yəni bu yeməklərin hamısını həm o gün orta yeməyi, həm də ki bizim üçün evə qoymaq üçündür. Çünki evdə çox vaxtım olur yemək bişirmə, amma demək olar ki, hər həftə sonu bişirir belə yeməkləri göndər. Bu səfər atam balığa mayonezlə, daha sonra burada desəm tomat vurub, duru yağ vurub, qarışdırıb belə qoydu. Adi tofka peşdə pişirdi. Kebabını eləmədi. Çox dadlı çıxmışdı həqiqətən. Nənəmlə bibim də hamısı bizdədir. Dolmanı göstərirəm sizə. Digər tərəfdə toyuğun əti qaynayır. Digər tərəfdə mən aşı bişirirəm. Artıq balıq da qəşəng qızarıb. Bütün yeməklərimiz hazır olandan sonra sifrəni qururuq. Balıq çox dadlı düşmüşdü belə həqiqətən. Şahplovumuz da hazır idi. Bölürəm sizin üçün. Demək olar ki, şahplov mən bişirmişdim. Çox dadlı çıxmışdı. Xoşum gəldi. Bir də qızlar, mamam dolmanın içərisinə qurumuş reyhan əlavə eləmişdi. Çox dadı, gözəl dad vermişdi ona. Bu arada qeyd edeyim ki, balıq alıb və təmizlənən yerin videosunu qardaşım çəkib. Qardaşımla atam getmişdi. Nəysə, dolmamız da hazır. Artıq yeməklərimizi oturub yeyirik. Burada mama da toyuğu belə fərqli pişirmişdi. Bundan günorta yemədik artıq, çünki yemək çoxdur evə gətirdi və gün bitir. Biz də qayıtmalıyıq şəhərə, çünki həm mağazada işlərimiz var, bir iş görməliyik, həm də evdə işlərim var. Səhərsi gün də mənə məktəbə gedəcək. Ona görə birbaşa gəlirik mağazaya. Buradakı işlərimi görürəm, sonra gedirik evə. Evdə də işlərimi görürəm. Rayondan gətirdiyim sumkaları, xaldanki falan yığıram, mələ yatızdırırıq, gün bitir.